Salam, axşamınız xeyir olsun, hörmətli izləyicilər. Sentyabr ayının 2-sində Ordu Bat rayonunun Divi kəndində hava tezdəndən axşama qədər tutqun oldu. Gün batandan sonra da narın-narın yağış yağmağa başlayıb. Bətlədiyimiz alçıların üzünə heç gün doğmadı. Elə hey toplayıb, quraq yer aparırıq ya təhnələr yığıb, üstlərinə teş çeviririk. Yaz bundan əvvəl külək dəlisdi. Alçıları sərdiyimiz kisələri atıb arı yeşiklərin, cərgələrin arasına. Payız fəsli mənə qəm qüssə gətirir. Heç sevmirəm. Axşam gün batımın, payız fəslinin. Yəqin ki, onun üstünə ömrün sonsalların qocalığı da sevməliyik. Hamısı bir araya düşsə adama həsrət, qüssə, qəm, kədər verər. Sevdiyin birindən də ayrılsan, kədər üstünə kədər. Üstəlik bir də qürbətdə olasan, bugünkü söhbətimiz heç pozitiv olmadı. Negativ, negativ üstünə. Ola bilsin ki, bu il payızda yağış çox yağa. Elə yağsın ki, bir həftə, 10 gün. Hər şey gələcək yazın, yaxşı gələn ilin xətrin olsun. Telefonun kamerası qaranlığa görə görüntüləri yaxşı fokuslaya bilmir. Sağ olun, hörmətli izləyicilər. Növbəti videolarda görüşərik. Bu video mənim ruh halımı əks etdirən video olsun.